müasir suvarma sistemleri qurulmuş sahələrdə ərzaqlıq buğda istehsalının stimullaşdırılması agroparkların nümunəsində özünü doğruldur. Agroparklarda yerləşən pivot 6 sahələrdə əkilmiş buğda üzrə orta məhsuldarlıq 4,5 ton ətrafında dəyişir ki, bu ölkə üzrə orta məhsuldarlıq göstəricisindən 44% yüksəkdir. Ölkə üzrə bu il hər hektardan orta hesabla 3,1 ton buğda götürülüb. İqtisadi zonaların inkişafı agentliyinin idarə heyətinin sədr müavini Zamir Dibirov Real TV-yə müsahibəsində bildirib ki, ümumiyyətlə 2022-ci ildə agroparklarda geniş məhsul istehsalı təmin edilib və digər məhsullar üzrə də yüksək məhsuldarlıq göstəricisi əldə edilib. Agroparklarda məhsuldarlıq qarğıdalı üzrə 12-15 tona, şəkər çuğunduru üzrə 80-85 tona çatır. 2022-ci ildə agroparkların buğda istehsalı 153 min ton təşkil etmişdir ki, bunun da 89 min ton ərzaqlıq buğda olmuşdur. Buna əlavə 32 min ton toxumluq buğda istehsal olunmuş və 32 min tonluq da yemlik buğda istehsal olunaraq istehlakçılara təqdim olunmuşdur, satılmışdır. Agroparklarda məhsuldarlıq əsasən buğda üzrə müasir suvarma sistemləri qurulan ərazilərdə 4,5 tona qədər olmuşdur. Sırf müasir suvarma sistemləri qurulmuş əkin altı sahələri 21.700 hektar pivot altı sahədə agroparklarda əkin işləri aparılmışdır ki və bunların məhsuldarlığı 4,5 ton təşkil etmişdir. 2022-ci ildə agroparklarda 72 min ton arpa və 34 min ton kartof istehsalı həyata keçirilmişdir və bundan əlavə 115 min ton qarğıdalı, 2700 ton soya, 140 min ton şəkər çuğunduru və 34 min ton pambığın istehsalı proqnozlaşdırılır. 2022-ci ilin 6 ayında agroparklarda 1300 ton ət və 19 min ton süt istehsalı həyata keçirilmişdir. Onun sözlərinə görə artıq agroparkların yaradılması üzrə işlər başa çatmaq üzrədir. Hazırda ölkəmizdə 51 agroparkın yaradılması istiqamətində işlər davam etdirilir. Agroparkların ümumi layihə dəyəri 2,4 milyard manatdır ki, hal-hazırda qoyulmuş investisiyalar artıq 1,4 milyard manat təşkil edir. Agroparkların artıq 44-ü fəaliyyətə başlayıb, 7-sində isə layihələndirmə, tikinti, quraşdırma işləri aparılır. Bundan əlavə 2021-2022-ci illərdə, daha doğrusu əkin illərində agroparkların ümumi, yəni fəaliyyətə başlayan 44 agroparkın 181 min əkinə yararlı ərazinin 127 200 hektarı əkin altında olmuşdur. Bu da ki, ümumi ərazinin 71%-ni təşkil edir. Bundan əlavə də agroparklarda təkrar əkinlər 16500 hektarda olmuşdur. Onu da qeyd etmək istəyirəm ki, agroparkların 127 min hektarın əkin altında olan sahənin 80.100 hektarı suvarma sahələridir ki, yəni suvarılan sahələrdir ki, bunun da artıq biz deyə bilərik ki, 67%-ində mütərəqqi suvarma sistemləri qurulmuşdur. Bunlardan 44.000 hektarı pivot 6 sahə, 8.200 hektarında damlama, 1.200 hektarında isə sprinkler sistemləri qurulmuşdur. Yaxın illərdə müasir suvarma sistemləri qurulmuş sahələrin ərazisi genişlənəcək. 2022-2023-cü əkin illəri üçün müasir suvarma altında olan mövcud 21.300 hektarlıq sahənin artıraraq 33.000 hektara çatdırılması nəzərdə tutulur və bu artım da 52% təşkil edir ki, 11.300 hektar təşkil edir. Və 2023-cü ildə proqnozlara əsasən məhsul istehsalı 145 min ton ərzaqlıq buğda nəzərdə tutulmuşdur. Bundan əlavə mən qeyd etmək istərdim ki, dövlət dəstəkləri çərçivəsində, dövlət dəstəyi tədbirləri çərçivəsində agroparklara ayrılan bu dövlət güzəştləri, subsidiyalar çərçivəsində növbəti 5 ildə agroparkların pivot 6 sahələrinin 100 min hektara çatdırılması nəzərdə tutulur. Müasir suvarma sistemləri qurulmuş sahələrdə təkrar əkin praktikasından da istifadə edilir ki, bu həmin sistemlərin qurulmasını daha rentabelli edir. 2022-ci ildə təkrar əkinlər 16.500 hektar ərazidə həyata keçirilib. Orada əsasən qarğıdalı, günəbaxan və soya əkilib. Nəticədə sahibkarlar özləri bu sistemləri qurmaqda maraqlı olublar. Sahibkarlar, agroparklar özləri maraqlıdırlar. Müasir suvarma sistemləri qursunlar. Çünki artıq son dövrlərdə tələb müasir suvarma sistemlərinin tətbiq olunmasıdır. Çünki selləmə suvarma ilə
yani pivot müasir sorma sistemleri arasında məhsul darlıqda 1,5 iki dəfə fərq olunur. Və eyni zamanda da ki, suvarma suyuna da qənaətdə də bir iki dəfəyə qədər və daha artıq suvarma suyuna qənaət olunur. Və eləcə də ki, hər il artıq müasir dövrdür, yeni müasir suvarma sistemləri tətbiq olunur ki, daha çox suya qənaət olunur. Və bizneslər də daha çox yüksək məhsuldarlıq elədiyi üçün və ora qoyulan investisiyanı daha tez götürdükləri üçün bu sərf eləyir müasir suvarma sistemlərinin qurulması. Və artıq bizneslər özləri, əvvəlcə də sizə qeyd elədiyim kimi, artıq biz 5 ildə mövcud 54 min hektar ümumi müasir suvarma sistemlərdir. Bunun 44 min hektarı pivot altı sahələrdir. Bu pivot altı sahənin 44 mindən 100 min hektara çatdırılması nəzərdə tutulur. Lakin aqroparkların ölkədə kənd təsərrüfatı istehsalının artırılması üzrə oynadığı rol təkcə bununla bitmir. Ölkə ərazisinin böyük hissəsini əhatə edən aqroparklar həm də kiçik və orta fermerlərin istehlak zəncirinə qoşulmasına xidmət edir. Aqroparklar ümumilikdə 32 rayonda yaradılır və bu aqroparkların da ümumi taxıl anbarlarının həcmi 493 min tondur və bu da dövlətin 24%-ni təşkil edir taxıl anbarlarının. Və aqroparklar fərqli-fərqli rayonlarda olduğu üçün artıq onlarda yaradılan bu infrastruktur kiçik və orta fermerlərə də uyğun olur ki, gətirsinlər öz istehsal elədikləri məhsulları aqroparklara versinlər, oranın xidmətlərindən yararlansınlar və ya ora təhvil versinlər və artıq orada məhsul emal olunaraq dəyirmanlara, un dəyirmanlara satılsın. Biz aqroparkların ümumi klasterlaşması nəzərdə tutulur ki, bu klasterlaşma hər bir fəaliyyət istiqamətləri üzərindən olacaq, məhsullar üzərindən, həm buğda, həm pambıq, meyvəçilik üzərindən. Bu klasterlar aqroparkların yaradılması o məqsəd daşıyır ki, aqroparklar özləri və ətraf sahələrində olan kiçik və orta fermerləri öz təcrübələrindən yararlandıra bilsin. Bu çox önəmlidir. Azərbaycanda mövcud olan 600 min fermer təsərrüfatının yalnız 5 mini 10 min hektardan artıq sahəyə malikdir. 595 min təsərrüfatın torpaq sahəsi isə əsasən 3-4 hektar ətrafında dəyişir. Məhz aqroparklardan istifadə edərək bu kiçik fermer təsərrüfatlarının da böyük şəhərlərin təchizatında iştirak etməsi təmin edilməlidir. Bu həm ölkəni ərzaq idxalından xilas edə bilər, həm də kənd əhalisinin kiçik torpaqlarda çoxuqlatlı təsərrüfat quraraq rifah içində yaşaması imkan yaradar.